Over recent weeks, as I've spoken with diplomats from around the world about Ukraine, I've also heard a constant refrain. Many of them say, yes, we stand with the people of Ukraine, but we must also stand with the people suffering atrocities in other places, like Xinjiang, where the Chinese government continues to commit genocide and crimes against humanity against predominantly Muslim Uyghurs and other minority groups. Xitay hökumətinin Uyğurlarını bastır şərkəti davamlıq türdə Amerika hökumətinin əyibləşləri və cəza tədbirləri uçurab gəlməkdə. 21 mart günü Amerika Taşqı İşlər Ministri Antony Blinken əpəndi məxsus bayanat ilan qılıb Xitay hökumətinin milli və dini sahədəki zulümləri üçün Xitay hökumətinin müşü zulümləri cavabqarı bolğan bir qısım əməldarlarına vizi çəkkimizi qoyduğalıqını cəkarlıdı. Amerika Taşqı İşlər Ministerliyinin torbetidə elan qılınan bayanatda etilishçə, Xitay hökumətinin türlük zulümlərgə uçuravatqan hər millət kişiləri həm də ulanın uruq tuqqaları ərkin dünyadakı fikir ərkinliyindən faydalanıb Xitay hökumətinin qəbəh qılmışlarını baş qılğan. Amma bu səbəblik Xitay hökumətinin parakəndiciliyi, təhdid silişi və uruq tuqqalarının tutqun qılınışı duç gəlgan. Amerika Taşqı İşlər Ministerliyinin bayanatında müşü əhvallar gözdə tutulub, zulüm salğıcılar davamlıq cəzalanışı kerek. Biz yeni bir qitim Xitay hökumətini dövlət halqıqan zulümlərini toxtutışqa, cümlədən Amerika təvəsdə yaşavatqan Uyğur fəaliyyətçilər və Amerika xalqıqa xizmət qılvatqan başqa Uyğurlarının uruq tuqqalarının çigra atlab çıxışını, çəkilişini bikar qılışqa ciddi çaqırımız deyildi. Bayanatta Amerika Taşqı İşlər Ministerliyinin qaysı Xitay əməldarlığı vizi çəkilimiz qoyğanlıqı eniq etilmiğan bolsumu, bunun az degendimi yuqır dərəcilik bir neçə Xitay əməldarları ikkallıqı təxmin qılınmaqdı ikkən. Çünki bayanatta eniq qılıb, Amerika hükümeti aşıxıl təhdidlə və öcəlişlə qarmasın, batırlarca söz qılğan şəxslərini qəddi qollaydı. Biz Xitayını Şincandaki qırğıncılıq və insaniyyətki qarşı cinayətlərgə xatimi verişke ciddi çaqırımız deyildi. Amerika Taşqı İşlər Ministerliyinin məzkur bayanatı ilan qılınğandan kən, Xitay Taşqı İşlər Ministerliyi daimqidək bununğa narazılıq bildirgən həm də bunu bütünlüy yan besiş və yalğancılıq bilan tolğan bayanat degan. Ulanın bayanatçısı Wang Wenbin 22 martda muxbirlarga söz qılıb, biz Amerika hökumətini bir qism əməldarlarımızğa ilan qılğan vizi çəkilmisini sizdən bikar qılıq çaqırmız degan. Amerika Taşqı İşlər Ministerliyinin bayanatı ilan qılınğandan kən xalqara axbarat vasitələrinin qızıq nöqtələrindən biri olub qaldı. Al Jazeera Qatarlıq xəbər agentlikləri bunu bəs-bəs xəbər qılıb, Uyğur diyarındakı qırğınçılıq və Xitay hökumətinin sadaqatmən himayəçiləri bolğan bir qism Xitaylarının Amerika təvəssüdəki Xitayğa qarşı öktüçü küçlərə cismani hücum qılmışlarından məlumat verdi. Dəyərli qardaşlar, Türkçədə bir söz var. Dost acı söylər. Bugün dostlar məclisindəyiz. Türkiye Taşqı İşlər Ministri Mevlut Çavuşoğlu mu, Pakistan'ın paytaxtı İslamabad'da ötküzülgən İslam Həmkarlıq Təşkilatı Taşqı İşlər Ministerleri Kengişi de Uyğurlar məsələsini tilgə alğan. O, Xitayda Uyğurlarının dini hüquqi və milli mədəniyyətini saqlab qalışının tosqunluğu uçuravatqanlığını, İslam dünyasının Uyğurlar məsələsini körməskisilişinin toğru əməsliğini təkidləgən. Birçok İslam ülkesinin adı savaş, terör, acı və katliamlarla anılır oldu. Çin'de Uygur Türkleri ve diğer Müslümanlar dini haklarını ve kültürel kimliklerini korumada zorluklarla karşı karşıya. Değerli kardeşlerim, İslam dünyasının içinde bulunduğu durumun sorumlusu kim? Başkalarını suçlamak en kolay iş. Peki bu neyi değiştiriyor? Neyi değiştirebiliyoruz başkalarını suçlayarak? Önce kendimizi hesaba çekmemiz lazım. Peygamber Efendimiz müminlerin bir vücuda benzediğini, vücudun bir yeri hasta olduğu zaman diğer uzuvlarının da bundan rahatsız olduklarını söylüyor. İslam alemi Saraybosna'dan Urumçi'ye, Bahçesaray'dan Sana'ya, Mali'den Mora'ya çeşitli dertlerden mustarip. Peki geri kalanımız bu rahatsızlığı duyuyor muyuz? Uygur Türklerinin durumunu görmezlikten gelmek doğru mu? Müslüman devletler bu ülkelerle sorun yaşasın demiyoruz. Tam tersine iyi ilişkilerimizi Müslüman toplumların durumunu iyileştirmek için kullanalım diyoruz. İslam İşbirliği Teşkilatı olarak bizim hepimizin ortak davası için var olduğumuzu biliyoruz. Yani İslam İşbirliği Teşkilatı ortak davalarımız için var. Vazifesi İslam dünyasının bu davalarımızda ortak sesi olmak. Tekrar başa dönersem, ümmet olarak
tek vücut olursak karşımıza çıkan her engeli aşarız. Allah yar ve yardımcımız olsun.